بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، أعزائي المسلمون، أمنزا إلى جدا أزما الله تنقر مغنس يتدرم. إمام نووي رحمه الله 40 hədis kitabının şərhini davam edirik. 16-cı hədisin şərhi. Rəvayət edilir ki, Əbu Hüreyrə radiyallahu anh demişdir: bir nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib dedi: mənə nəsihət et. Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu: qəzəblənmə. Adam bunu bir neçə dəfə təkrar etdi. Peyğəmbər sallallahu aleyhi və sələm ona yenə qəzəblənmə deyə buyurdu. Bu hədisi İmam Buxari öz səhihində rəvayət etmişdi. İbn Həcər rahimahullah bu hədisi izah edərkən demişdi: hədistə qəzəblənmə deyildikdə, qəzəblənməyə səbəb olan əməllərdən çəkinmək və qəzəb oyadan amillərdən uzaq durmaq qəsd edilir. Qaldı ki, qəzəbin özünə şəriət onu qadağan etmir. Çünki qəzəblənmək insan təbiətinə xas olan xislətlərdəndir. İbnüddin rahimahullah demişdir: Peyğəmbər sallallahu aleyhi və sələmin qəzəblənmə sözü həm dünyada, həm də axirətdə olan xeyirlərin hamısını cəm edir. Belə ki, qəzəb adamın başqaları ilə olan münasibətini korlayır. O, onu mülayim olmaqdan məhrum edir. Bəzən də onu qəzəbləndiyi adama əziyyət verməyə təhrik edir və bununla da öz müsəlmançılığına xələl gətirir. İbn Həcər rahimahullahın sözü burada tamamlanır. Adam qəzəbləndikdə özünü idarə edə bilmir. Çox vaxt dili topuq vurur. Əlləri və ayaqları əsir, gözləri az qalır hədəqəsindən çıxsın və başqa bu kimi artıq hərəkətlərə yol verir. Sonra da elədiyinə peşman olur. Bəzi alimlər qəzəb hissini belə vəsf etmişlər: bu, əvvəli dəlilik, axırı isə peşmançılıq gətirən bir hissdir. Həqiqətən də, adam qəzəbləndikdə sanki ağlı başından çıxır və nə danışdığını, nə etdiyini bilmir. Qəzəblənmə insanı pis işlər görməyə təhrik edir. Qəzəbi boğmaq isə mömin adamı cənnətə aparan, bəyənilən əməllərdəndir. Bu xüsusda rəvayət edilmiş hədistə xəbər verilir ki, Əbu Darda radiyallahu anh demişdir: mən Peyğəmbər sallallahu aleyhi və səlləmə dedim: ya Rasulullah, mənə elə bir əməl öyrət ki, o məni cənnətə daxil etsin. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: qəzəblənmə, cənnətə girəcəksin. Peyğəmbər sallallahu aleyhi və səlləmin bu sözü açıq aydın dəlildir ki, qəzəbi boğmaq cənnətə aparan əsas amillərdəndir. Və bu xüsusda Ali İmran surəsinin 133-cü, 134-cü və 135-ci ayələrində belə buyurulur: Rəbbinizin məğfirətinə və müttəqilər üçün hazırlanmış genişliyi göylər və yer qədər olan cənnətə tələsin. O müttəqilər ki, bolluqda da, qıtlıqda da mallarından Allah yolunda xərcləyər, qəzəblərini boğar və insanları bağışlayarlar. Allah yaxşı iş görənləri sevir. O kəslər ki, bir pis iş gördükdə, yaxud özlərinə zülm etdikdə, Allahı xatırlayıb, günahlarının bağışlanmasını diləyirlər. Həmçinin, hədislərin birində rəvayət edilir ki, Rasulullah sallallahu aleyhi və sələm demişdir: hamını yıxmaq, güclü olmaq demək deyil. Güclü o kəsdir ki, qəzəbləndikdə özünə ələ ala bilsin.
Zikr etdiyimiz bu ayələr və hədis qəzəbini boğmağı bacaran mömini tərif edir. Yaxşı, bəs nə edək ki, biz də o müttəqilər kimi qəzəbimizi boğmağa qadir olaq? Bunun üçün Peyğəmbər s.ə.v. bu xüsusda ümmətinə etdiyi nəsihətlərinə əməl etmək lazımdır. Peyğəmbər s.ə.v. bizə qəzəbləndikdə nəfsimizi cilovlamağın yolunu öyrətmişdir. Hədislərin birində o belə buyurur: Qoy sizlərdən biri qəzəbləndiyi zaman sussun. O həmçinin demişdir: Qoy sizlərdən biri qəzəbləndiyi zaman otursun. Qəzəbi soyumasa uzansın. Həmçinin qəzəbləndikdə şeytandan Allaha sığınmaq da qəzəbi soyudan amillərdəndir. Bu xüsusda da hədislərin birində rəvayət edilir ki, bir gün iki nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanında söyüşməyə başladı. Onlardan biri qəzəbləndi. Onun qəzəbi o qədər artdı ki, axırda o pörtdü və onun sifəti dəyişdi. Onda Peyğəmbər sallallahu aleyhi və sələm dedi: Mən elə bir kəlmə bilirəm ki, əgər o bunu desə, qəzəb hissi ondan gedər. Sonra dedi: Əuzu billahi minəşşeytanirracim. Lənətlənmiş şeytandan Allaha sığınıram. Sahabələrdən biri gedib o kişiyə dedi: Bilirsən, Peyğəmbər sallallahu aleyhi və sələm nə dedi? De: Əuzu billahi minəşşeytanirracim. Kişi isə belə cavab verdi: Yoxsa məni dəli hesab edirsən? Burada qəzəblənmək o adama haqqı qəbul etməyə mane oldu. Çünki o, belə halda şeytandan Allaha sığınmağın ancaq dəliliyə aid edildiyini güman etdi və qəzəblənməyin şeytandan olduğunu anladı. Halbuki, Əuzu billahi minəşşeytanirracim desəydi, onun qəzəbi soyuyardı. Bu hədislərdən bizə aydın olur ki, mömin adam qəzəbini soyutmaq üçün Əuzu billahi minəşşeytanirracim deməli, sonra susmalı və onu qəzəbləndirən adama baş qoşmamalıdır. Hətta yeri gəlsə, mübahisə yerini tərk etməlidir. Bu xüsusda da ayrıca bir hədis rəvayət edilib. İmam Buxarinin səhihində ibrətamiz bir xəbərdə deyilir ki, bir gün Əli ibn Əbi Talib radiyallahu anhu Fatimə radiyallahu anhaya qəzəblənmiş, sonra evdən çıxıb məscidə getmiş və orada yerə uzanmışdı. Peyğəmbər sallallahu aleyhi və səlləm bu hadisədən xəbər tutduqda onun yanına gəlmiş və onun kürəyindəki torpağı silə-silə qalx, ey Əbu Turab demişdi. Bundan aydın olur ki, ən ideal sayılan ailələrdə belə bəzən mübahisələrin baş verməsi qaçılmazdır və ərlə arvad arasında incili olduğu vaxt kişinin müvəqqəti olaraq hər ikisinin qəzəbi soyuyana dək evdə qalmaması məsləhətdir. Belə etməlidir ki, şeytan bu fitnəni alovlandırıb ailənin dağılmaq dərəcəsinə çatdırmasın. Bir qədər əvvəl zikr etdiyimiz hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qoy sizlərdən biri qəzəbləndiyi zaman otursun, qəzəbi soyumasa uzansın. Rasulullah sallallahu aleyhi ve sellemin bu nəsiyyətinə əməl edən Əli ibn Əbi Talib radiyallahu anhu da belə etmiş, gedib məsciddə uzanmışdı. Belə etmişdi ki, qəzəbi soysun. Qeyd edək ki, qəzəb insanı küfür söz danışmağa və beləliklə də cəhənnəmli olmağa da səbəb ola bilər. Necə ki, qadınlar barədə varid olmuş məşhur hədisdə xəbər verilir, rəvayət edilir ki, bayram günü Peyğəmbər sallallahu aleyhi və səlləm qadınların yanından keçərkən onlara belə buyurdu: Ey qadınlar, sədəqə verin və Allahdan çoxlu-çoxlu bağışlanma diləyin. Çünki mən
cəhənnəm əhlinin əksəriyyətinin qadınlar olduğunu gördüm. Qadınlardan biri soruşdu. Nəyə görə cəhənnəm əhlinin əksəriyyəti qadınlar olacaq, ya Rasulullah? Peyğəmbər sallallahu aleyhi və sələm buyurdu. Biriniz ərinə qəzəbləndikdə, onun barəsində vallahi ki, mən heç vaxt ondan xeyir görməmişəm deyir. Bu da Allahın nemətlərinə küfr etməkdir. Nankor olmaq deməkdir. Xüsusilə qeyd etmək lazımdır ki, bütün bunlar Peyğəmbər sallallahu aleyhi və sələmin qadağan etdiyi qəzəbə aiddir. Lakin bundan başqa, qəzəblənməyin müstəhəb, hətta vacib olan növü də vardır ki, bu da Allah rızası üçün qəzəblənməkdir. Məsələn, Allahın dininə istehza edildikdə, yaxud Peyğəmbər sallallahu aleyhi və sələm təhqir edildikdə və s. dini ayinlər lağa qoyulduqda qəzəblənmək. Gəlin buna dair bir neçə misal çəkək. Abdullah ibn Məsud radiyallahu anhu demişdir. Huneyn döyüşündən sonra Peyğəmbər sallallahu aleyhi və sələm qənimətləri bölüşdürərkən bəzi adamlara üstünlük verdi. Belə ki, o, Əqra ibn Həbisə 100 dəvə, Uyeynəyə də bir o qədərini, habelə ərəblərin əyan əşrəfinə çoxlu hədiyələr verdi. Beləliklə də həmin gün onları digərlərindən üstün tutdu. Onda Ənsardan olan bir nəfər dedi, vallahi bu, Allahın rızasını diləmək məqsədi ilə yerinə yetirilməyən bir bölgüdür. Mən bunu mütləq Peyğəmbər sallallahu aleyhi və sələmə deyəcəyəm, dedim, sonra da Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəldim. Rasulullah sallallahu aleyhi və sələm sahabələri ilə birgə oturmuşdu. Mən deyilənləri onun qulağına pıçıldadım. Bu sözlər ona çox ağır gəldi. Üzünün cizgiləri dəyişdi və bərk qəzəbləndi. Sonra dedi, qardaşım Musaya bundan da artıq əziyyət verilmişdi. Lakin o, səbir etmişdi. Başqa bir rəvayətdə xəbər verilir ki, Ayşə radiyallahu anhə demişdir, Rasulullah sallallahu aleyhi və sələmin məruz qaldığı zülümdən dolayı kimsədən öz nəfsinə görə intiqam aldığını görməmişəm. Yalnız uca Allahın qoyduğu qanunların pozulması istisnadır. Allahın qanunları pozulduğu təqdirdə isə Rasulullah sallallahu aleyhi və sələm buna hamıdan çox qəzəblənərdi. Yenə bir rəvayətdə xəbər verilir ki, Əbu Məsudül Ənsari radiyallahu anhu demişdir, bir nəfər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlib dedi, Ya Rasulullah, filan kəs bizə qıldırdığı namazı uzatdığına görə, mən çox vaxt namaza vaxtında gəlmirəm. Mən Peyğəmbər sallallahu aleyhi və sələmin möizə əsnasında o günkü qədər bu dərəcədə bərk qəzəbləndiyini görməmişdim. Peyğəmbər sallallahu aleyhi və sələm qəzəbli halda belə buyurdu. Ey insanlar, siz həqiqətən də nifrət oyadanlarsınız. Qoy cəmaata namaz qıldıran kəs bunu xəfif etsin. Çünki onların arasında xəstələr, zəiflər və təcili işi çıxmış kimsələr ola bilər. Bu hədislərdən aydın başa düşülür ki, Peyğəmbər sallallahu aleyhi və sələm öz nəfsinə görə yox, yalnız Allahın rızasını qazanmaq üçün qəzəblənərdi. Sahabələr də həmçinin, yalnız Allahın rızasını qazanmaq üçün qəzəblənərdilər. Rəvayət edilir ki, döyüşlərin birində Əli ibn Əbi Talib radiyallahu anhu qəzəbli halda kafiri vurub yıxır yerə, qılıncını çəkib onu öldürmək istəyəndə kafir onun üzünə tüpürür. O qılıncı qınına qoyub dönüb çıxıb gedir. Adam təəccüb edir. Deyir, məni niyə öldürmədin? Deyir, çünki birinci dəfə qılıncı çəkəndə səni Allah rızası üçün öldürəcəkdim.
qəzəbim Allah üçün idi. Lakin sən mənim üzümə tüpürəndə artıq nəfsim mənə üstün gəldi və ona görə öz nəfsim üçün səni öldürmək istəmədim. Yenə bir hədisdə rəvayət edilir ki, Əbu Sələmə İbn Əbdurrahman radiyallahu anh demişdir, Rasulullah sallallahu aleyhi ve sellemin sahabələri nə özünü çəkən, nə də aciz idilər. Birisini Allahın əmrinə qarşı çıxdığını gördükdə, hiddətlərindən göz bəbəkləri çevrilərdi. Bu dəlildir ki, sahabələr yalnız Allah xatirinə qəzəblənərmişlər. Məsruq rəvayət edir ki, bir nəfər Kində qəbiləsindən olan adamlarla söhbət edərkən dedi, Qiyamət günü elə bir tüstü əmələ gələcək ki, bu tüstü münafiqlərin qulaqlarını kar, gözlərini də kör edəcək. Möminlər isə sadəcə zökəm xəstəliyinə tutulacaqlar. Hamımız təşvişə düşdük. Mən İbn Məsudun yanına gəlib bu haqda ona xəbər verdim. İbn Məsud bərk qəzəbləndi. Sonra söykəndiyi yerdən qalxıb oturdu və dedi, Qoy bilənlər danışsın. Bilməyənlər isə doğrusunu Allah bilir desinlər. Qəzəb xüsusunda Ömər ibn Abdüləziz rahimehullahın da gözəl bir sözü var. Deyir ki, hər kim özünü üç şeydən qorusa, nicat tapar. Nəfsin istəyinə uymaq, qəzəblənmək və bir də tamahkarlıq. Həqiqətən də insan əgər nəfsinə uymasa, qəzəbini boğa bilsə və tamahkar olmasa, nicat tapar. Həmsinin Həsənül Basri rahimahullah demişdir, Kim bu dörd xisləti özündə cəm etsə, Allah onu şeytandan qoruyar və cəhənnəmi ona haram edər. İstək, qorxu, şəhvət və qəzəb anlarında özünü ələ almaq. Həmçinin Cəfər ibn Muhammed rahiməhullah demişdir, Qəzəblənmək hər bir şər qapısının açarıdır. Yenə bir rivayətdə xəbər verilir ki, Abdullah ibn el-Mübarak rahimahullaha gözəl əxlaqın nə olduğunu bir kəlmə ilə bizə başa sal deyildikdə, o belə cavab verərmiş. Qəzəblənməmək. İbn Əbu Zeyd əl-Qayravani rahimahullah demişdir, Əxlaq ədəbləri və onun tutqazları dörd hədisə söykənir. Birincisi, Peyğəmbər sallallahu aleyhi və səlləmin Kim Allaha və axirət gününə inanırsa, ya xeyir danışsın, ya da sussun hədisi. İkincisi, onun müsəlmanın İslamının gözəlliyindəndir ki, özünə aid olmayan işləri tərk etsin hədisi. Üçüncüsü, ondan nəsiyyət istəyən kimsəyə qəzəblənmə deyə nəsiyyət etməsi və nəhayət dördüncüsü, onun biriniz özü üçün istədiyini Müsəlman qardaşı üçün istəmədikcə tam şəkildə iman etmiş olmaz hədisidir. İndi gəlin, bir ibrətamiz rəvayətlə bu hədisin şərhinə son verək. Rəvayət edilir ki, Zeynül Abidin ləqəbi ilə tanınmış Ali ibn Hüseyn ibn Ali ibn Əbu Talib rahiməhullahın bir cariyəsi var imiş. Bir gün bu cariyə ona bir qab su gətirir ki, o dəstəmaz alsın. Birdən su qabı onun əlindən sürüşüb Zeynül Abidinin başına dəyir. O onun başını yaralayır. Zeynül Abidinin qəzəbləndiyini görən cariyə dərhal bu ayəni ona oxuyur. وَالْكَاظِم۪ينَ الْغَيْضَ Müttəqilər qəzəblərini boğarlar. Bunu deyəndə Zeynül Abidin qəzəbimi boğdum deyir. Cariyə ayənin ardını oxuyur. وَالْعَافِينَ عَنِ النَّاسِ Və insanları əff edərlər. Bunu deyəndə Zeynül Abidin səni əff etdim deyir.
onda cariyə ayənin sonunu oxuyur. Vallahu yuhibbul muhsinin. Allah yaxşılıq edənləri sevər. Bunu deyəndə Zeynul Abidin deyir, Allah rızası üçün səni azad edirəm. Budur müsəlmanın əxlaqı. Sonda hamımızın adından Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahumma inna nəsəlükə kəlimətəl haqqı fil qadabi və rida. Allahım, həm qəzəbli olduğumuz, həm də razı qaldığımız halda haqq sözü deməyi səndən diləyirik. Subhanək Allahumma və bihəmdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və ətubu iləyik.